Azərbaycan Respublikasının xalq artisti Tarzən Firuz Əliyevin musiqiçi oğlu Abbas Əliyevin toyu olub. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, Bakıdakı restoranlardan birində keçirilən toyda tanınmış incəsənət və şou nümayəndələri iştirak edib. Məlumat üçün qeyd edək ki, Tarzənin oğlu Abbas Kamança, digər oğlu Əli tar ifaçısıdır. Tarzənin qızı xanım isə müğənni Emil Bədəlovla ailəlidir. Biz də kanalımız adından bu gözəl cütlüyü ürəkdən təbrik edir, bir ömür xoşbəxtlik arzuluyuruq.